Allah niyə başqa varlıqları yaratmaq qərarına gəldi? O itləri, donuzları, meymunları yaratdı. O dağları, dənizləri, okeanları yaratdı. O quşları, qarışqaları, həşəratları və digər sürünənləri yaratdı. O bəşəriyyətə zərəri olacaq şeyləri də yaratdı və həmçinin faydası olacaqları da yaratdı. O şiri və bəbiri yaratdı. Bütün bunları Allah yaratdı. Ancaq o təkcə bunları yaratmadı. Nuh peyğəmbərin zamanında ona təlimat verildi ki, bir gəmi düzəltsin və Allahın yaratdığı bütün məxluqları özü ilə aparsın. Allah yaratdığı bu şeyləri bu vasitə ilə qorudu. Biz onların bəzilərindən qorxuruq, çünki bizə zərər verə bilərlər. Əgər biz qarşımızda qaçan sərbəst bir şir görsəydik, hamımız bu yerdən canımızı qurtarıb qaçmağa çalışardıq. Amma biz eyni şiri başqa bir yerdə görmək üçün pul da ödəyirik və şüşənin arxasında onu yamsılayırıq, səslər çıxarırıq. Əslində bu cür hərəkətləri etmək də bizlərə yaraşmaz. Bizlər bu təhlükəli ola biləcək heyvana rəhimli və sevgi dolu gözlərlə baxmalıyıq. Demək olar ki, çoxumuz zooparkda şirləri və ya balasını görüb, nə şirindir, nə qəşəngdir, gözəldir elə deyilmi, şəklini çək, şəklini çək deyirik. Amma o sadəcə bir şirdir. Unutma ki, başqa canlılara verilən həyat da sənə həyatı verən eyni yaradıcı tərəfindən verilib. Sənə həyatı kim veribsə, başqa varlıqlara da o verib. Əslində isə bizlər bunu unuduruq. Allah Taala bütün varlıqları bir hikmətlə yaradıb. Çünki əgər istəsəydi, yaratmazdı, yalnız insanlığı yaradardı. Ancaq biz dərk etməliyik ki, Allah həyat bəxş edəndir. Kimə və nəyə istəyirsə həyat verər. Heyvanlara, hətta bitkilərə də həyat verir. Bizlər ətrafımızda bitkiləri və canlıları da görürük. Onlara həyatı bəxş edən kimdir? Əlbəttə ki, aləmlərin Rəbbi olan Allahdır. Və buna görə də biz müsəlmanların, heyvanların həyatını məhv edici bir yolla almağa haqqımız yoxdur. Vəhşi heyvanları öldürmək kimi bir haqqımız yoxdur. Bir müsəlman kimi sənin bunu etməyə haqqın yoxdur. Əgər onlar sənə hücum edirsə, bu istisnadır əlbəttə. Sən özünü müdafiə etməlisən. Ancaq vəhşi heyvanları pul naminə, əyləncə naminə öldürə bilmərsən. Özünü müdafiə etsən belə, bunu ən zərərsiz şəkildə etməlisən. Və ya öldürsən belə, bunu əziyyət vermədən etməlisən. Allah Teala bizdən onun yaratdığı hər şeyə hörmət etməyimizi istəyir. Həmçinin bizlər bir müsəlman olaraq bəzi qidaları yeyirik, bəzilərini isə yemirik. Məsələn, belə bir sual edə bilərik. Allah Teala bunu yeməyimi istəmirsə, onu niyə yaradıb? Bu suala cavab belə olar. Sənə kim dedi ki, hər yaradılanı yeməliyik? Allah Teala bəzi şeyləri yaradıb və haram edib ki, o səndəki sevginin onun qadağalarına hörmət edəcək qədər olub-olmamasını görmək istəyir. Bu çox dərin və önəmli bir məsələdir. Bir müsəlman kimi mən donuz əti yeyə bilmərəm. Ancaq bu mənə onların ətrafında dolaşıb zərər verməyə haqq verirmi? Xeyr. Onlara daş atmağa, atəş açmağa, sonra da xoşbəxt olub gülməyə haqq verirmi? Əlbəttə xeyr. Muhammed Peyğəmbər sallallahu aleyhi və səlləm deyir, sizin əliniz çatan hər bir heyvanın canı var. Onların hər birinə Allah tərəfindən can verilib. Əgər onlara yaxşı davransanız, bunun qarşılığında mükafat qazanacaqsınız. Əgər onlara qarşı zərərli olsanız, günah qazanacaqsınız. Əgər yolla gedib, əlinə bir silah götürüb, bütün meymunları vuraraq ondan həzz alırsansa, sən yaxşı müsəlman deyilsən. Sən bu meymunlara həyat verəni önəmsəmirsən deməkdir bu. Çünki həyatı Allah verir, bunu unutma. Rasulullah sallallahu aleyhi və səlləmin bu sözlərini də unutma. Mərhəmətli olana, rəhmən olan Allah da mərhəmət edər. Bu sualları özünə ver. Mən kiməm və mənim ətrafımdakılar da kimdir və nələrdir? Ətrafımdakı digər yaradılmışlar nə üçün yaradılıb? Və mənim onlarla əlaqəm nədir? Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.